İzleyicilerimiz hoş geldiniz. Gün başladı gördüğünüz gibi coşkulu bir ifa ile. İlgar Xəyal bugün bizim qonağımızdır. Hoş gördük, hoş gördük Elnur. Hoş gördük Xədicə. Əfsanədi Karvan qrupundan inanılmaz unutmadığımız, sevdiyimiz, dəyərli sənətkarımız İlgar Xəyal ilə bugün bərabər olacaq. Gördüyünüz kimi ilk olaraq bu coşkunu bizə təqdim etdi. Düzdür, sözü, mahnını o qədər sevirdim ki, sözlərinə bir o qədər də diqqət etməmişdim. Çünki sevməyə bacarmalıdır bu qız. Yüklədi nəyə səhər-səhər bütün xanımları? Bəli, gecələr yatmamalıdır, yuxusuz qalır. Bu ümumiyyətlə hamınıza aiddir. Hamınıza aiddir. Xanımlar heç nəyi məcburi etməməlidir. Bəli, bizə burada o sevgini hiss etdirməlisiniz, bəli, bəxş etməlisiniz ki, bəli, sonra da onun geri dönüşünü görəsiniz. Bəli, sevgi göstərməlisən ki, sevginin qarşılığını alasan. Mən bugün Xədicənin dediklərinə tam olaraq qoşuluram. Odur ki, hər vaxtınız xeyirli olsun, salamlayırıq sizi. Bugünkü tarixi istəyirsiniz bilmək. 7 dekabr 2022-ci il tarixindəyik və yavaş-yavaş sonuncu ayımızın sonuna doğru irəliləyirik. Amma irələdiyimiz bu günlərdə böyük bir enerji ilə sizin qarşınıza gəlirik və gün başladı verilişi deyiriksə Azərbaycan televiziyasını mütləqdir ki izləyin, çünki artıq biz gəlmişik. Tamamilə doğrudur və əlbəttə ki heyətimizlə bərabər bugünkü günə hazırıq, bugün də coşqulu olacaq. Musiqi dolu olacaq, söhbət dolu olacaq, qonaqlarımız olacaq. Amma bir ipucu verəcəm əziz izləyicilərimiz. Bəli. Beləliklə, masamızın üzərində bu al-əlvan, gözəl, bir-birinə bənzəməyən çiçəklərimizi görürük. Çiçək mütəxəssisi gələcək bir neçə dəqiqədən sonra, daha sonra. Əziz xanımlar, yeni il ərəfəsində hər birimiz artıq
qarderobumuzda görürsən yeni il ərəfəsində nə alasam, nə alsam, nəyə geyinsəm deyə düşünürüksə, bugünkü proqramımızı qaçırmayın, çünki bir-birindən gözəl libasları sizə təqdim eləyəcəyik. Və həmçinin xatırlatmaq istəyirik ki, bilirik ki, yeni ərəfəsində tez-tez bayramlar keçirilir, istər korporativ tədbirlər olsun. Məhz geyimlərinizi də seçəndə bir çox məqamlara diqqət eləməlisiniz. Bu hansı məqamlardır? Təbii ki, Xədicə xanımla bərabər həmçinin dəvət etdiyimiz çox dəyərli, yerli, uğurlu dizaynerlərimizdən biri bu haqda bizə məlumat verəcək. Və əlbəttə ki, verilişimizin ikinci hissəsində çox dəyərli psixoloqumuz bizimlə bərabər olacaq və bugün çox maraqlı mövzu ətrafında danışılacaq. Amma onu yəqin ki, artıq psixoloqumuz gəldikdən sonra mövzunu elan eləyərik. Belə eləyirik, tamaşaçılarımız. Biz artıq başlayırıq. Bilirsiniz ki, Azərbaycan televiziyasında sizə təqdim olunan gün başladı. Bütün mövzulara toxunaraq, bütün mövzular ətrafında sizə məlumatlar ötürürlər. Hal-hazırda mən dəyərli tamaşaçılarıma hər zaman buradan Xədicə ilə bərabər bir çağırış eləyirik. Çağırışımız ondan ibarətdir ki, məhz şənbə bazar günlərinizi, səmərəli istirahətinizi təmin etmək üçün Azərbaycan teatrlarına üz tuta bilərsiniz və mütəmadi olaraq toxunduğumuz bir mövzu haqqında qısaca məlumat verəcəm. Bilirsiniz ki, Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında KOD adı VXA, yəni Vətən Xainlərinin Arvadları adlı tamaşa hazırlanmaqdadır. Müəllif və quruluşçu rejissor Mehriban Ələkbərzadə, əməkdar incəsənət xadimi artıq tamaşanın sonuna doğru çatır, əziz tamaşaçılarımız və dekabr ayının 17-sində, 18-sində KOD adı VXA, yəni Vətən Xainlərinin Arvadları tamaşası sizə təqdim olunacaq. İnanılmazdır, artıq teaser təqdim olundu ictimaiyyətə. Odur ki, yaxın zaman ərzində tələsin ki, dekabr ayının 17-si, 18-sində Gənc Tamaşaçılar Teatrında bax, premyeranın qaçırmamaq lazımdır, mütləq izləmək lazımdır. Odur ki, dəyərli dostlar, önəmli anonsu da səsləndirdi Elnur, uğurlar söylüyürük və ilk qonağımızı, daha doğrusu sənətçi qonağımız bizimlə bərabərdir. Vəfa Rizayeva gələcək. Vəfa xanım, xoş gəlib, səfa gətirdin. Çiçək dolu, ətirli, bu çiçəkləri bizə bəxş edən Vəfa Rizayeva bizimlə bərabər. Salam, xoş gördünüz. Necəsiniz? Xoş gəldiniz. Çox sağ olun. Enerji dolu bir insan, necəsiniz? Çox sağ olun. Siz gələndə bu çiçəkləri də gətirirsiniz. Al əlvan çiçəklərlə bərabər əhval-ruhiyyəmiz o qədər gözəlləşir ki. Və mən düşündüm ki, biz bilirsən, o terarium hazırlayarkən burada qonağımız Nəsibə ilə bərabər bir evə gözəllik qatmaq istədik. Amma o terarium olsun, yeni il ağacları olsun, onları bəzəmədən də evimizə xüsusi çiçəklərlə gözəlliyi qata bilərik. Və icazə verirsiniz bir sirri açıqlayım. Biz ara-sıra Vəfa xanımla söhbət edirik və günlərin bir günü səhər baxdım, mənə mesaj yazdı və söylədi ki, Xədicə xanım, səhər proqramları arasında ən çox sevdiyim və sevə-sevə izlədiyim məhz sizin proqramınızı. Çünki pozitivsiz, enerji dolusuz və təbii ki, gələn qonaqlarımızın sayəsində biz bu enerjini həm də sizdən almış oluruq axı. Odur ki, xoş gəldiniz. Bu gözəlliyə görə də təşəkkür edirik. Düzdür, çox sağ olun. Mən bugün istəyirəm danışım. Bu havalar bizdə soyuq keçir, qış mövsümüdür. Həyətdə o qədər rəngərən bir rəngləri görmürük, gül çiçəklər dahisi olub. Ona görə mən bugün istədim otaq güllərdən danışım. Otaq rəngərəng olan otaq bitkilərdən, hansı ki, baxıma çox tələb olmayan, dözümlü olanlar və hər bir adam onlara yaxşı qulluq eləməsə də, onlar həmişə onu sevindirəcək. Deməli, birinci güldən istəyirəm danışım, bu Kalanxoy gülündən. Deməli, bu güllər çox gözəl bir güllərdir, həmişə yaşıl qalır, işığa biraz ehtiyacı olan bir güldür. Üstündə həmişə də gülləri olur. Çox gözəl çiçəkləri var, məsələn. Çox gözəl çiçəkləri var, qış mövsümündə daha da çox. Biri solundu, diyəli açılır. Bəli. Və bu prosesi izləmək üçün mütləq solmuş güllərini belə həmişə mən danışanda göstərirəm. Mütləq belə qopartmaq lazımdır. Gül solandan sonra onu gərək mütləq qopardasınız. Bu işə ilə hazırda mən... Üç gündə bir dəfə siz ona 5 dəqiqəli baxış keçirsəz, o uzun müddətdir gül verəcək və sizi sevindirəcək. Yəni bu gülləri biz bugün sonuncu dəfə görürük, çünki Xədicə xanımın əli dəyirsə o güllərə... Çox xayib. Ayıb deyil əslində, biz siz niyə görə? Çünki orada xüsusi güllər var ki, onlara toxunmaq var. İlqar verilişin əvvəlində dedi ki, bu mahnını Xədicəyə həss edirəm. Onlar razılaşırdım. Nə əlaqəsi var idi? Amma indi görürsəm. Amma Kalanxoyunun həm də... Siz mənim evimdəki çiçəkləri görmüsünüz? Görməmişəm, amma... Görmüsən, Elnur? Xeyr. Mən çəkib onu sizə göstərərəm. Dəli dostlar, təbii ki, zarafat edirlər, amma... Kalanxoyunun həm də, yəni ki, digər tibbi əhəmiyyəti çox böyükdür. Kalanxoy iltihab əleyhinə işlənən... Hə, səhv etmirəm sən. Ola bilər. Hə, yəni ki, iltihab əleyhinə işlənən təbii bitkilərdən biridir. Bir sualım olacaq. Bax, burada rəngərəng qarqarayları görürük də. Bunu siz özünüz bu kompozisiyayı yaratmışsınız. Bunlar bir-birinə mani törətmirlər ki? Xeyr.
Biz bu kompozisiyanı özümüz əkmişik. Yəni bir qabda 5 ədəd kalan xoydu. Və siz onu daimi təzə yarpaqlarını çıxmaq, təzə gülləri çıxsın deyə köhnə yarpaqları və güllərini kəsməlisiniz ki, o bir-birinə həm mane olmasın. Bu köhnə yarpaqlar kəsilsə, bunlar bir-birinə mane olmur və gözəl şəkildə inkişaf edir. Əsas onun yeri işıqlı olsun. Çox da suya ehtiyacı olmayan bir bitkidir bu. Çünki onun yarpaqları görürsüz suludur, özü de gövdəsi de belə suludur, totuşdur belə görürsüz. Belə ətlidir. Ona görə ətlidir, hə. İşıqdakı bilirsiniz də niyə görə? Yəni ultrabənövşəvi şüalar mütləq fotosintez prosesi getmək üçün. Toxunmaqla kifayət edir. Yəni onun toxumalarının yeniləşməsi üçün mütləq mənada işıq lazımdır əlbəttə. Bir sual da verəcəm. Ətirlidir bunlar? Xeyr. Xeyr. Bax, bunu nəzərə alırıq. Bir də uzun ömürlü olmağı ilə bağlı məlumat verin. Yəni, çox illik bitkilər. Yəni, bu kalanxol çox illikdir. Yəni, bu mövsümü bir bitki deyil. Ümumiyyətlə, ev bitkiləri demək olar ki, hamısı 99% çox illikdir də. Əfək xanım, indi bu gördüyümüz dekorativ təbii çiçəklər otaqlar üçündür, deyil mi? Biz bayaq verişdən əvvəl danışdıq ki, çöldə əkilmiş çoban yastığı çiçəkləri, əgər solursa, onların başlarını kəsmək lazımdır. Bunlar da əgər çiçəkləri solursa, bunlar da budamaq lazımdır mı, yoxsa ehtiyac yoxdur, sadəcə o çiçəkləri? Mən elə bayaqları onu dedim ki, bunların attaoşda tumurcuqları çoxdur, yəni bu hələ uzun müddətli gül verəcək. Görürsünüz burada təzə tumurcuqları. Ona görə onlar, demək, budamaq lazım deyil. Onlar da qoparmaq olmaz. Prişipka, prişipka deyirlər ona, prişipka eləmək. Bəli, belə eləmək lazım. Bayaq, mən necə topladım onları bir-bir, bax, belə götürəm. Ancaq sonunda yenə də onun gülləri bitir, yəni bu daimi deyil, gülləri bitir, 2 ay, maksimum 2 ay onun üstündə gülü qalır. Biraz nəfəs alır, daha sonra yenidən şəkər. Ondan sonra burada elə bir gül verən rastoklar var. Həmin bu rastokları kəsirsiniz bir dəfəli, bir də ondan sonra bu bitki dincəlməlidir. Dincələndən sonra özü vaxtı gələrdə yenidən çiçəklənir. Yenidən çiçəklənir. Çiçək açmış kaktuslardır. Bunlar doğrudan çiçək açıblar. Təəssüflər olsun ki, bunlar... Mən qoydum, onları mən qoymuşam üstünə. Hə, indi qoydum üstünə. Sünnüdür, yaraşıq üçün qoyulandı. Təbiidir. Güllər özü təbiidir, sadəcə onları... İskustrini yapışırlar. Yapışdırırlar. Məndə o kaktuslardan var. Hətta bu zərlər də eyni şəkildə. Zərlərə o heç. Bunlar hamısı kaktuslarda həmçinin. Onlar hamısı bəzək üçün olub. Həm də bu ekiveriyə olan bitkilər. Amma eyni zamanda sağlığımızı da qoruyur da. Bilirsiniz ki, bütün zərərli şüaları kaktuslar öz üzərinə götürür. Tutaq ki, kompüterin yanında. Onu artıq uşaqlıqda hər kəs bilirdi ki. Kompüterlərin yanında, televizorların yanında kaktusları saxlasaz, oradan gələn o müəyyən zərərli şüaları kaktus özünə çəkir. Bilmədiyimiz məqamlar hansıdır, Vəfa xanım? Necə? Bilmədiyimiz məqamlar, bax bu kaktuslardan. Bilmədiyiniz məqamlar, mən əslində bugün istədim bizim izləyicilərimizə danışım ki, əgər onlar istəyirlər evində nəsə bir şən rəngdə bir bitkiləri olsun, hətta bu xırda bitkilər olduğuna görə onları masanın üstünə də qoymaq olar. Yəni, hansı otağın yanında bir stola qoymaq olar. Mən bunları niyə bugün gətirdim? Çünki bu bitkilər həm çox dayanıqlıdır, həm siz onları kompozisiya şəkildə bir yerdə əkə bilərsiniz. Sukulentlərlə, misal üçün, kaktusları. Sukulentlərlə, kaktusları, bəli, siz bir qaba əkə bilərsiniz. Çünki elə bitkilər var ki, suyu çox tələb eləyir. Amma tutam, elə bitki var ki, suya, bax, hətta bax, bu kompozisiyanı biz ən azı 3 həftədə bir dəfə sulayacaq. O da ki, bir stəkan suya... Tam kifayət olacaq. Burada mən balaca bir aloidini gördüm. Aloidi da yəqin, hə? Aloidin bir növüdür. Bir növüdür. Nə maraqlı kompozisiyadır. Bu arada bunlar bir rəngarəngdir. Bunu yəqin ki, sonradan rənglər əlavə olunublar. Bəli, bu əlavə olan rənglərdir. Hətta bunlar da eyni şəkildə təzə yarpaq verəndən sonra bu uca rəngini itirir. Yəni bu rənglər qalır arxada. Bu yerli skurentlərdir bizdə. Təəssüflər olsun ki, bizdə yerli seleksiya yoxdur. Yəni biz bunları Qalandiyadan gətiririk. Bir sual verəcəm sizə, Vəfa xanım, üzrlü sənə Xəcə xanım. Deməli, hal-hazırda bilirəm ki, bir çox insanlarda sözün əsr mənasında, mən də çiçəklərimi rəngləyim. Bunlar hansı rənglərdən istifadə olunmaqla rəngləyə bilərlər? Adi spreylərdən istifadə etmək olar? Adi spreylərdən istifadə edirlər onlar. Hətta başqa bir onların sistemləri var. Kimyəvi tərkibləri ola bilər ki, o bitkiləri məncə... Arxideyanın necə rəngini yaradırlar, göy rəngi, yəni qeyri adi. Onu sulayaraq rəngləyirlər, onun da öz prosesi var. Yəni, bu arxideyanı ən azı bir 3-4-5 gün susuz saxlayırlar və hətta onun
görünüşündən bilinir ki, bunun suya ehtiyacı var. Ondan sonra krasitil, pişivi krasitil. Bəli, bəli, yes. Bəli. Qida krasitilləri. Bəli. Və həmin onları qarışdılar, hansı rəngi istəyirsən, orxideya onun canını alır. 2 saatdan sonra adi ağ orxideyadan söhbət gedir. Yəni o rəngə, o rəngi götürür. Bunların onun inkişafına heç bir təsiri yoxdur, rənglərin dəyişməyə. Bax, bir mütəxəssis olaraq buna nə ehtiyacı var ki? Tanrı yəni bu təbiəti o qədər gözəl, qüsursuz yaradıb ki, mənə elə gəlir ki, öz təbii rəngdə hər bir çiçəyin öz gözəlliyi var, öz rəngləri var. Düzdür, bax belə al-əlvan rənglər də istərsəniz yəni, insanın. Bunlar da gözəl xanımlar kimi də, makyaj olunmasa, yəni ki, təqdim eləmək. Olar bir söz deyim, Tanrı yaratdığı gözəlliyi var qadınlarda. Niyə saç uzun rəngini dəyişirsiniz? Niyə? Niyə? Bəli. Bəs sən bayaqdan razılaşırdın Xədicə xanımdan. Hə, indi gəldim mən deyə. Əslində qalsa hər bir şey sizin üçündür, dəyərli Elnur. Ay sağ olun, bitkilər də bizim gözəlliyimizdir, gözümüzü rahatlaşdırmaq üçündür. Ona görə də bəzən oynan rənglərini dəyişdirəndə də bu bir gözəllik verir. Siz ikinizsiz, mən tək deyiləm, Vəfə xanım da burada. Ancaq mən landşaftçı olaraq, bitkiləri gətirən adam, satan adam, əkən adam olaraq, bunların belə rəngərəng olunması bu bir marketing xoddur. Yəni ki, bunlar olunmalıdır, çünki insanlar bir rəngə, bir növə öyrəşdikcə istəyirlər nəsə yeniliklər olsun. Tam doğrudur. Əla və bu arada yadıma bir sinə düşdü, filmdə var idi. Gördünüz? Bax beləcə, Vəfa xanım, biz hal-hazırda İlqar bəyin qarşısında olan çox maraqlı bir hörülmüş bitkini görürük. İstər ona zəhmət olmasa İlqar bəy. Vəfa xanım, bu barədə bizə məlumat verir. Bu bitkilər Sansevieria bitkilər adlanır. Hətta bu da Sansevieriadır, bu da bunlar da. Sadəcə onları yenə marketik baxımından başqa-başqa fərqli-fərqli olaraq bəziyiblər ki, müştərini cəlb eləsinlər. Bu adi Sansevieria bitkisidir. Mən ona niyə bugün bu bitkiləri gətirdim? Çünki bunların suya, işığa belə tələbatı yoxdur. Yəni siz bunu hətta hamamda da, hamam otağında da saxlaya bilərsiniz, dəhlizdə də saxlaya bilərsiniz. Yəni ki, bu orada inkişaf eləyəcək. Daha doğrusu, bizdə bir xanım var, bu onun əl işləridir. Hələ gətirmişəm, göstərəm. Aa, nə gözəl. Hə, bunlar onun əl işləridir. Bu da adi həsirdən düzəldir. Çox gözəl işləri var, yəni bəyənirəm. Aferin. Öz dükanımıza da gətirmişik. Yəni, hədiyəlik bir komplekt olaraq bunu bu ilə birləşdirib. Bir sual verəcəm. Deməli, biz artıq yavaş-yavaş qış fəsilinə doğru gedirik. Artıq payızla yavaş-yavaş vidalaşacaq. Çünki səhv etmirəmsə, dekabr ayının 21-22 arasında artıq qış fəsili qədəmlərini qoyacaq. Və artıq Azərbaycanın bir çox bölgələrində qar yağır və bu havanı, şaxtalı havanı Azərbaycanda, Bakıda da hiss eləmək mümkündür. Bunlar ev şəraitində olduğu halda istəyərdim ki, qış fəslində daha çox nələrə diqqət etməlidirlər? Evin temperaturuna yeri gəlmişkən, bax, diqqət etirmək olar. Həmin evin temperaturu standart olur da, indi maksimum 25-26 olur. Baxırsınız ki, 30 dərəcəni qoyur. Elisi var ki, körpəsi evdə olanda 20 dərəcəni saxlayır, amma normal olanda mənim gəlir ki, 20-21 dərəcədə saxlaması daha... Ümumiyyətlə, otaq bitkiləri, hətta bax, bizdə Garden Center-də də biz həmişə temperatura riayət eləyirik. Orada temperatur 18 dərəcəni düşməməlidir. Yəni ki, bu otaq bitkiləri... Hər səhər çiçəklərimi işə gəlmədən əvvəl pəncələri açıram ki, evin havası dəyişsin və çiçəklərim də nəfəs alsın. Amma unutdum çıxarkən oranı bağlamağı. İndi evə gələndə çiçəklərim nəfəs alacaq, amma mən soyuqdan donacaq. Yox, çiçəklərə bir problem olmaz. Ümumiyyətlə, bitkilərə nə vaxt problem olur o soyuq havalarda? Əgər daimi sıfırdan mənfiyə gedən minus 5-ə kimi daimi 5 gün, 7 gün soyuq hava dursa, onda bitkiləri şaxta vura bilər. Ancaq bir günlə onlar üçün problem olmaz. Hətta bu bitkilər bizdə, məndə maşında qaldı. Mən də fikir elədim ki, bu səhərə kimi şaxta ola bilər. Çünki bu suludur, sulu bitkilərdir. Ola bilsin ki, onu şaxta vursun və biraz əzilmiş kimi görsənsin. Çox maraqlı bir sual yaranıb əməkdaşlarımızda. Deyirlər ki, kondisioner ev şəraitində kombi olsun, kondisioner olsun, olar birbaşa isti döşəmələr olsun, olar Onların bu bitkilərə təsiri necə ola bilər? Birinci, bu bitkilər
pəncərənin qabağında olur. Çünki Hı-hı. bunlar xırdadır. Siz deyən o hündür bitkilərdən hansı ki yerdə durub, onlar biraz fərqlidir. İndi ona onu da deyəcəm. Əsas odur ki, insan fikirləşir ki, yay mövsümündə gərə bitkilərə çox su verəsən. Bəli. Yəni otaq bitkilərdən söhbət gedir. Ancaq biz kondisioner işlətdiyimizə görə evdə şərait soyuq olur da, sərin olur. Yəni hava isparenyası çox o qədər də olmur. Buxarlanması. Buxarlanması o qədər olmur. Bu bitkilərin buxarlanması daha çox qış mövsümündə olur. Çünki biz kombi işlədirik, atapleniya işləyir, kondisioner işləyir. Ona görə söyləyirlər ki, mütləq bir qabda su qoymaq lazımdır ki, buxarlanma başlasın. Nəmişlik olsun, o bir şey evdə nəmişlik olsun. Bu həm insanlara da yəni xeyir. Belə bir sual verəcəm ki, Xədicə, artıq hər birimiz bilirik ki, qış fəslində ağaclar yuxuya gedirlər. Bəs bu evdə, ev şəraitində olan bitkilərə də aiddirmi? Yox. Xeyr. Onlar yuxuya gedir. Yox, onlar yuxuya getmir. Çünki onların həyət bitkiləri niyə yuxuya gedirlər? Çünki temperatur düşür, dediyimiz kimi, ondan aşağı düşsə, 5-də uca 100% yatır, 0-da da həlbət ki, uca yatır. Çünki yatır. Su dəvranı, onun öz suyu var, hər bitkinin öz suyu var. Su dəvranı dayanır və inkişaf dayanır. Həmişə yaşıl bitkilər sadəcə 10% elə bir dövranı var və suya ehtiyacı olur qış mövsümündə. Ancaq yarpaq tökən ağaclarına ehtiyac yoxdur suya qış mövsümündə. Çünki onlar tam olaraq yatılır. Nə gözəl ətraflı məlumat verdiniz, Vəfa xanım. Çox təşəkkür edirik. Bax, bugünkü bu gözəlliyə görə də sizə minnətdarıq. Ki hamısını bir-bir gətirdiniz, həm göstərdiniz, ətraflı məlumat verdiniz. Bir daha xatırladırıq ki, Vəfa Rizayeva, bitki mütəxəssisi bizimlə bərabərdir. Nə ki suallarınız varsa Vəfa xanımın özünə ünvanlayın, o qədər ətraflıdır ki, haradan istəsə sual verin, hər bir sualınızın cavabını verəcək. Biz isə ən əsası qış fəslində ev bitkilərinə, otaq bitkilərinə necə qulluq etmək lazımdırsa və hansı bitkilər gözəllik gətirə bilirsə, bax ondan danışdıq. Minnətdarıq gəldiyiniz üçün, çox sağ olun. Əziz tamaşaçılarımız, siz isə unutmayın ki, gün başladı verilişini izləyirsiniz və gün başladı verilişinə City Garden Nərmanov layihəsinin sponsorluğu ilə baxırsınız. City Garden Nərmanov layihəsi. Şəxsi bağçası olan dupleks mənzillər, qapalı üzgüçülü hovuzları, açıq və bağlı fitness sahələri, yürümə, qaçış və veloz olaqlar, özəl və dövlət olmaqla 2 məktəb və 2 bağça, hətta mall və 40-dan çox brend mağaza. 21 hektar yaşıl ərazidə daha nələr yoxdur ki? Mənzillər isə tam təmirli və ağıllı. City Garden Nərmanov layihəsi ilə bağlı ətraflı məlumat üçün isə Ulduz 1544 qısa nömrəsi və ya 050 293 10 10 mobil nömrəsi ilə əlaqə yarada bilərsiniz. Həmçinin Hüseyin Cavid 78 ünvanında yerləşən satış ofisinə müraciət edə bilərsiniz. Deməli, əziz tamaşaçılarımız, Vəfa xanımla biz sağlaşdıq, amma gedərkən bir söz dedi. Dedi ki, kondisionerləri bitkinin altında heç vaxt qoya bilməzsiniz. Çünki onlara xüsusi bir xəstəlik düşə bilər, ağ ləkələr düşə bilər və bu da bitkilərin məhvinə gətirib çıxara bilər. Bu da gedərkən son söylədiyi söz oldu. Özü də dedi ki, kondisionerin altına bitkiləri qoymayın. Biz də dedik ki, onu tamaşaçılara mütləq şəkildə deyərik. Və evdə əgər döşəmələrinizdən də istilik gəlirsə, mütləq xüsusi qablaşdırmalarda onu saxlayın ki, çoxsa yerlə və dipçənin arasında bir məsafə olsun. Biz isə qısa fasilə ayrılırıq ki, daha sonra yenidən sizinlə bərabər olaq və növbəti qonaqlarımızı qarşılayaq. Əfsanəvi Karvan qrupundan sevdiyimiz o gözəl nəğmələri dəyərli sənətkarımız İlqar Xəyal səsləndirir. Mən də Xədicəyə qoşulacağam və mən də uşaqlıq illərindən bu nəğmələrlə böyüyüm. Amma nə günlər idi? Yəni ki, mən... Nə günlər idi? Yox, heç bir şey dəyişmir. Heç bir fikir yoxdur. Heç bir şey dəyişmir. Heç bir şey dəyişmir. Hər şey olduğu kimi qalır. Çayınızı təzələyim. Və unutmayın ki, Əfsanəvi Karvan qrupunun 30 illiyini də qeyd etmiş olduq. Yəni ki, bəli. Bax, beləcə, gün başladı davam etməkdədir. Odur ki, mən həmkarımla bərabər gün başladığını təqdim edirəm. Hal-hazırda isə növbəti qonağımız gələcək. Xədicə xanım o qədər ağız dolusu danışdı və bizdə burada kolleksiyadan bir neçə nümunələr var və hətta Xədicə xanımın bəyəndiyi bir geyimi də buradan xüsusi olaraq bu nəğmə arasında mənə təqdim etdi, göstərdi. İnanılmaz dərəcədə gözəlliyi var. Rənglərin rahatlıq gətirdiyi bir məqamda biz böyük məmnuniyyətlə istəyərdik ki, modelyer Şəbnəm xanım Bayramovanı dəvət edir. Şəbnəm xanım, xoş gördünüz. Xoş gördük sizi. Necəsiz? Həm sizi xoş gördük, həm də biz burada bərabər görüşdük. Necəsiz? Buyurun, əyləşin. Siz əyləşin. Hə, zəhmət olun Zeynəb. Dəyərli dostlar, siz artıq bilirsiniz ki, ümumiyyətlə Azərbaycan televiziyası hər zaman istedadlı qadınlarımızı, istedadlı xanımlarımızı, bacarıqlı xanımlarımızı hər zaman dəstək oluruq. Və dəstək olmaqda da davam edirik. Və bilirsiniz ki, son dönəmlərdə, xüsusilə pandemiyadan sonraki dövrdə
sanki bu sahə üzrə o qədər inkişaf gedir ki, bu əslinə qalsa hər birimizi sevindirir. Təqdirə layiq bir işlərdir. Nə üçün? Çünki artıq bizim yerli brendlərimiz yavaş-yavaş artıq dünyaya inteqrasiya olunur. Bəli, elə deyil. Elə mən sizin sözünüzün davamı olaraq unutmadan bunu mütləq edim. Çox təşəkkür edirəm. Baş üstə. Biz yerli brendlərə olan dövlət dəstəyini o qədər hiss edirik ki və bu bizə o qədər işləmə stimulu verir ki, buna görə çox böyük təşəkkürümü və minnətdarlığımı bildirirəm. Bu arada geyimləriniz də çox maraqlıdır. Sizin öz geyiminizdən bəli, əlbəttə ki, öz kolleksiyamızdandır. Təqdim edirsiniz sizə, amma mikrofona toxunmadan bir söhbət edin. Çox maraqlı, bax, belə bir dəstdir. Biraz önə keçək. Çox maraqlı bir dəstdir bu arada. Bəli, artıq dünyada gender bərabərliyi məsələsi olduğu üçün biz çalışırıq ki, məsəl üçün kolleksiyalarda artıq kişi kostyumların qəliblərindən, kişi kostyumların parçalarından bəli daqlama istifadə edirik. Məncə də, niyə də yox. Kişi köynəklərini də xanımlar geyinir. Bəli, düymələri hətta məsəl üçün tərs tərəfdə dikirik. Ona görə biz magazinlərdə ölçünü tapmırıq, özümüzü alaq. Bəli, bəli, artıq siri tapmışsınız, çünki qadın artıq kişi reyllərindən də istifadə edirlər. Deməli, Elnur, bayaq veriliş başlamazdan əvvəl Şəbnəm xanımla söhbət eləyəndə, ümumiyyətlə, onların öz rəsmi İnstagram səhifələri var ki, orada bizim layihə rəhbərimiz də sizi məsələ sosial şəbəkələrdən izləyərkən tapdı. Bilirsiniz ki, bu verilişə hər dizayner, ondan sonra yeni başlayan xanımlar təbii ki, dəvət olunmur. Artıq öz sözünü deyən və həqiqətən də perspektiv olan, nailiyyətləri olan xanımlarımızı cəlb edirik və sizin səhifənizə çox maraqlı bir xanımı gördüm, hansı ki sizin geyimlərinizi nümayiş etdirir. Soruşdum ki, çünki xarici bir xanıma bənziyirdi, yerli modellərimizdən deyil. Atası, bəli, Nigeriyalıdır. Təsəvvür edin, Nigeriyalı. Anası Rus-Azərbaycan xanımda qarışıqdır. Amma Azərbaycanca çox gözəl damsa bilən bir xanım. Və Azərbaycanda yaşadığı üçün də çox fəxr eləyir, həqiqətən bizi də çox sevir. Və bura çox gözəl uyğunlaşıb, Azərbaycan məktəbinə də gedir. Növbəti görüşümüzdə xəyş edirik, o xanım da gəlsin. Mənim üçün də çox xoş olar, əminəm ona da xoş olar. Onun Azərbaycan dilində danışması və elə geyimləri də burada nümayiş edilir. Mənə də maraqlı olardı ki, keçək kolleksiyanın yanına, çünki rəngarəng kolleksiyanı təqdim edək və görək orada hansı sirlər gizlənibsə, hər birimiz də bundan agah olaq. Elə biz Xədicə xanımla bu barədə danışdıq. Siz elə dayanın ki, tamaşaçılarımız sizi görə bilsinlər. Sizin ki, mənim yerimdə dayanın ki, sizin gözəl simanızı hər kəs görə bilsin. Elə Xədicə xanımla danışdıq ki, yeni il ərəfəsinə girmişik və mən artıq düşünürəm ki, bizim xanımlar işini son məqama saxlayanlar da var, amma öncədən hazırlaşanlar da var. Əgər ideya çatışmazlığı varsa, mən onlara sevə-sevə bir neçə alternativ göstərmək istəyirəm. Əslində, qeyd edelim ki, bizdə kolleksiya çox çeşiddir, alternativ çoxdur. Amma belə bir ümumiləşdirmə elədim, bəli. İstəyirsiniz, başlaya bilərik. Mən belə bir geyim göstərə bilərəm sizə. Bu geyimin parçası qalın və tərkibində çox cüzi elastan olduğu üçün istənilən bədən formasına uyğun xanım bunu geyinə bilər və onun kiçik qüsurlarını örtəcək. Buna əmin ola bilərsiniz. Və dizayn olaraq da elədir ki, siz bunu bugün alın və 5 il sonra da geyinin. Yenə də dəbli və aktual olacaq. Absurd olmayacaq. Və çox maraqlıdır ki, yeni il ərəfəsində ilə yeni il gecəsində bax bu rənglər istər-istəməz insanda bayram hamı havasını yaradır. Bəli, bəli, o abı havasını yaradır. Bəli, əlavə olaraq da biz o yeni il yığıncağında ora özümüzü çox aid hiss edirik həqiqətən. O şam ağacının yanında bu görüntü ilə möhtəşəm şəkil verə bilirik. Bundan əlavə olaraq, belə bir, ümumiyyətlə mən onu da qeyd edim ki, mən çox trendlərdən istifadə etməyi sevmirəm. Nəyə görə? Bu qısa ömürlü edir geyimi. Yəni ki, trend həqiqətən sadəcə bir sezon geyinə bilirsiniz. Sizin yolunuz nədir? Yəni, dəstək hədiniz hansı istiqamətdir? Modern, məsəl üçün, bu geyimdə göstərə bilərəm ki, modern kəsimlər mövcuddur. Ətək asimetrikdir, bir kənarda kəsimi var və bunun geyimimizin ipi ayaq ucuna qədər gətirib və onu maraqlı edir. Şəbnəm xanım, baxın, indi bizim dərdi redaktorumuz Müşfiq bəy də söylüyor ki, qışda boz, mavi, göy rənglər aktualdır. Bəs bu mövsümdə necə? Bu mövsüm, artıq mən onu qeyd edeyim ki, podiumlarda biz qızılı rəngi dəhşətli dərəcədə görməyə başlamışıq.
Getdiyən, bəli, getdiyən xanımlar qorxmasınlar qızıl rəngi geyinməkdən. Əmin olun ki, yəni çox-çox tərzli görünəcəksiniz, çox gözəl görünəcəksiniz. Həqiqətən qızıl rəngi geyinən xanım onu görməmək mümkün deyil. Qırmızı da elə əmçinin. Və qırmızı geyim seçən xanımlara da mən belə bir məsləhətim var ki, çox diqqətli olsunlar. Nəyə diqqət yetirməliyik? Çünki qırmızı geyim çox incə bir cizgidə dayanır. Aha. Onun elə bir kəsimdə ala bilər ki, o bizi olduğumuzdan yaşlı göstərə bilər. Burada ya onun baza paltar olduğuna diqqət eləyək, ya klasik kəsimdə. Bax, indi hal-hazırda göstərdiyiniz. Yaxud da müasir kəsimdə. Bu müasir kəsimdə. Bu sizin mümkün deyil olduğunuzdan yaxşı göstərmək. Hətta daha da gənc, daha da fresh, təzə göstərəcək sizi. Aha, təravətli. Bəli, bəli, təravətli göstərəcək. Bu geyimlərin əslində kəsimləri eynidir. Şəxsən özüm tək-tək onun çəkimini etmişəm. Üzərində çox işləmişik və məncə ideal hala gətirmişik ki, həddindən artıq çox tələb var. Çünki hər bədənə uyğunlaşır. Yeri gəlmişkən, hətta indi biz daha çox burada müasirliyi əlavə etmişsiniz də, rəng toxunulmaz olaraq qalır. Əvvəllər buna Amerikan qolları deyilirdi. Bəli, bəli. Biz buna halter neck deyirik. Ancaq Azərbaycanca düzdür, çiyin nisbətən çöldə qalır. Buna da niyə halter neck deyilik? Bu idman növünə məşğul olanların geyindiyi hansı ki, o kəsimdə köynək oradan götürülüb. Və qeyd edelim ki, çiyini kiçik olan xanımlar bunu mütləq seçməlidir. Çünki olduğundan daha enli, daha sümüklü çiyin göstərir. Sümüklü çiyinli olan xanımlar? Bəziləri sevirlər, daha da gözəl görürüm. Çünki onlar fəxr eləyirlər ki, mənim çiyin xətlərim möhtəşəmdir, onu daha da gözəl salmaq istəyirlər. Ona görə deyirlər ki, hər xanım öz bədən ölçünlərinə hakim olmalıdır, özünü tanımalıdır. Belə bir baza paltarımız var, biz bunu bir neçə rəngdə təqdim eləmişik. Ümumiyyətlə, bu kəsimlər, bu tikiş dəhşətli dərəcədə dəbdir. Onu da qeyd edeyim ki, dəb nəyə görə uzun müddətli aktual qalır? Əgər bədən formasını ideal göstərməyə kömək edirsə, o trend, o dəb uzun müddətli aktual qalır. Məsəl üçün, oversize pencəklər də elədir. O qədər rahatdır ki, o qədər uyğunlaşır ki hamıya. Artıq neçə izdir ki, hər də aktuallığını saxlayır. Bəli, bəli, aktuallığını saxlayır, artıq bir klasikə də çevrilib. Mənim deyirsiniz baza geyimləri. Mən elə gəlir ki, bax, bu rənglər baza geyimi çox da ola bilməz. Kəsim olaraq. Və onu da qeyd edirəm ki, bir neçə rəngdə təqdim etmişik. Mən xanımları çox yaxşı tanıyıram. Bir dəfə giyinəndən sonra bunu ikinci dəfə geyinməyəcəklər. Başa düşdünüz, ona görə buna baza geyimi biz deyil. Amma məsəl üçün, bunun qarasını, bej rəngini, göbələk rəngi dediyimiz ən çox sevdiyim rəngdir ki, bunu da qeyd edəyim. Bu, ümumiyyətlə, kəsim olaraq da, ümumiyyətlə, geyim bir illuziyadır. Bir qadına mən iki geyim geyindirərik, onu olduğundan iki ölçü kiçik və yaxud iki ölçü böyük göstərə bilərik. Bu illuziyadır. Onun biçimindən, kəsimindən. Bəli, sanki bədən buradan ibarətmiş kimi görünür. Baxın, bunun uzun qol və qara rəngi baza budur. Bax, bu baza geyimi. Geyimdən danışanda İlqar Xəyalı da unutmayın, çünki o da çox dəbilə geyinən və ümumiyyətlə geyimə böyük sürü. Zamanın həqiqətən də nəbzini tutan. Siz burada dəyəməsiniz. Biz təzə-təzə, bəli-bəli. Olub, bəli. İndinin özündə də niyə? Azərbaycanda gənclərinin geyiminə müəyyən bir təsir etmişim. İndinin özündə də niyə edirsiniz ki? Mən sizə baxıram, çox da xoşum gəlir, çox da enerji dolu və o gənclik ruhunu bizə bəxş edirsiniz. Buna görə təşəkkürlər. Davam edək. Və keçirik növbəti. Və yox, mən məsəl üçün qırmızı geyinmirəm, yaşıl geyinmək istəmirəm deyənlər üçün, yəni fərqli bir rəng axtaranlar üçün bənövşəyinin ayaq səsləri mən çox səsküylü hiss edirəm, çox gəlir. Yəni, dəhşətli dərəcədə çox görürük podiumlarda. Bu kostyumu... Bu şalvarlar ölçü ilə təqdim olunur, ancaq biz pencəkləri oversize, standart ölçü kimi təqdim edirik. Yəni, böyük ölçülü xanımlara ideal qalır. Böyük ölçülü xanımlara da öz ölçüsündə görünür və yenə də ideal qalır. Və fərqli bir kəsimlə daha çox kənardan qoymuşuq düymələrini və bənövşəyi ilə qızılının birləşməsini mən çox sevirəm. Yaxşı, bax, bu rəngi təqdim edirsinizsə, bunu xanımlar daha çox harada giyinə bilərlər? Çünki bu elə bir rəngdir ki, bunu rahat bir şəkildə işə gedərkən giymə mümkün deyil. Əlbəttə ki, ofis üçün uyğun deyil. Yalnız korporativ tədbirlər zamanında və yaxud nəsə bir... Məsəl üçün, siz bunun pencəyini ayrıca denimlə belə birləşdirə bilərsiniz. Yaxud altdan
sizin baza deyə təqdim elədiyiniz, məsəl üçün, sadə bir qara geyim ki, bütün qadınların qardrobunda o sadə qara geyim hamıda var və olmalıdır, yoxdursa da üstdən atırıq və istənilən yerə uyğunlaşa biləcəyik. Yəni, ayrılıqda pencəklər çox funksional və əlverişlidir istifadəsi üçün. Yeni il gecəsində də əmin olun ki, fərqli və şıq görünəcəksiniz. Belə bir pencəyimiz var, bunu da biz bir neçə rəngini təqdim etmişik. Yaşılın bütün çalarları gözəldir, ümumiyyətlə, bütün rəngləri çox gözəldir. Məncə, qırmızı qədər yaşıl da yeni il abu havasını həqiqət edir. Mən düşünürəm ki, şam ağacının üzərində... Amma bu parlaq yaşıldır, çox da qəşəngdir. Bəli, taftadır. Taftadır, doğrudur. Mən düşünürəm ki, şam ağacının üzərində olan bütün rənglər yeni il üçün uyğundur. Mən belə düşünürəm. Mən xaric eləsəm, Xəcər xanım, giyinərsiniz mi onu? Əlbəttə, sən sözünü mən yerə salaram, Elnur. Mən çox istəyərdim ki, hal-hazırda giyinəsiz və bunu sizin təqdimatınızda da görək. Xəcər xanıma hər şey yaraşır. Biz? Əlbəttə. Al da yaraşır, şal da yaraşır. Deməli, onun bir kəsimi var çox. Məsəl üçün, belə bir problem olur, mən bunu tez-tez yaşayıram, görürəm. Xanımlar ümumiyyətlə, bəzən bağlamaq istəyirlər, bəzən açıq qoymaq istəyirlər. Çünki xanımları tanımaq olmur. Bəli, özümüz də açığı bilmirik neyniyək bəzən. Bunu buradan belə bağlayırıq və o ideal müntəzəm olaraq düz saxlayır geyimim. Bunu mən özüm çox fikirləşdim. Əsasən, özüm problem yaşadığım üçün bunu dizayn etdik və dəhşətli dərəcədə funksional olduğu üçün müştərilərdən də çox gözəl geri dönüşlər aldıq. Və yaxud da ki, bunu sadəcə olaraq kənara... Bəli, üzərindən də bağlaya bilərsiniz, əlbəttə. Və bunu da həmçinin baza paltarımızın üzərindən geyinə bilərik, cinlərlə dəstləşdirə bilərik. Hətta biz dörd fəsil geyinirlər. Məsəl üçün, mən müştərilərlə çox kontaktda oluram, çünki onların geri dönüşləri mənə elə gəlir ki, brendi formalaşdırır və irəliyə doğru aparır. Belə də ata bilərsiniz. Sərin yay axşamlarında da çiyinimizə atırıq və yenə də özdəki axşam işıqlarında möhtəşəm görünür. Ay, nə gözəldir. Mən çox bəyəndim bu rəngi. Və keçirik. Növbəti. Belə bir üst geyimi var, bəli. Bəzən... Məsəl üçün, mən bunu yəqin ki, bizim çəkilişimizdə, lookbook çəkilişimizdə bu cür dəstləşdirəcəm. Asırıq qulağımıza düymə qızılı sırğalarımızı, sadə uzun boğaz çəkməmizi yaxud da... Xəcər xanım, sizə əzilmiş düymədir də elə bil ki... Eyb yox, mən indi onu nümayiş etdirəcəm, heç də rahat olmuyor. Çalışacağım ki, mikrofona toxunmasın. Hesab edin ki, amma heç geyinməsəm də olar. Bəli, bəli, çininizə atmağınız belə kifayət edir. Bu cür kənardan üç ədəd düymə. Bax belə. Və bunu nəinki xüsusi axşamlarda, normal da gündəlikdə nahara belə geyinə bilərik. Niyə də yox? Təbii ki, bu bizim xanımlarımızın həyat tərzi ilə də əlaqəlidir. Bəzən, məsəl üçün, müştərilərlə mən danışanda deyirlər ki, bunu sizcə, məsəl üçün, hər hansı bir yığıncaq adı çəkirlər ya tədbir, ora uyğunum, deyirəm, bu sizin həyat tərzinizlə əlaqəlidir. Elə bir xanım var ki, gündəlik belə o qədər baxımı, o qədər şıq geyinir ki, yəni bəlkə elə bir xanım var ki, onun nahara geyindiyini o axşam yeməyinə geyinir, yaxud hər hamısı bir toya geyinir. Ona görə həyat tərzimizi biləndə bilirik ki, bizim... Xanım özü bilməlidir ki, nə istəyir və yeri gəlmişkən mənə elə gəlir ki, bizi narahat eləyən məsələlərdən biri də odur ki, biz bir-birimizə bənzəməyək. Bəzən olur ki, hansısa bir tədbirə getdiyimiz halda bir də görürsünüz ki, eyni qiyimdə digər bir xanımda da var. Ona görə də limitli istehsala görə daha çox seçirlər həqiqətə. Çünki bunlar əl işçiliyi ilə hazırlanır. Yəni, bir dərzi bir qiyim üzərində 3-5 gün əziyyət çəkir. Bunu çəkmələrlə də geyinə bilərsiniz, incə ayaqqabılarla da geyinə bilərsiniz. Yəni, yadırğamayaq. Bir daha düşünək, əgər bənövşəyi rəngə qarşı hər hansı bir mənfi fikrimiz varsa, inanın, sınıyın üzərinizdə daha çox sevəcəksiniz. Düzdür, hansı parça ilə təqdim olunmasından da asılıdır. Mənə elə gəlir ki, ipək parçada istənilən rəng möhtəşəm görünür, çünki daha çox özünü biruzə verir. Bənövşəyini dəyərləndirin və qızılını. Yeri gəlmişkən, biz artıq 2022-ci illə vidalaşacaq və üzümüzə gələn yeni ildə hər bir xanım yeni mövsümdə, yeni ildə qardrobunu yeniləyəcək, düzdür mü? Bəli. Hansı məsləhətləri verərsiniz? Bu məsləhəti verər. Ümumiyyətlə, bunu nəzərinizə çatdırmaq istəyirəm ki, dəb öz-özünə yaranmır. Dəbi məhz biz alıcılar yaradırıq. Çox üzrlü sayın, mən sizin kimi öyrəşməmişəm deyə çox üzrlü sayın. Biz sizi kömək eləyəcəyik. Öyrəşəcəksiniz, narahat olmayın.
ümid edirəm. Deməli, dəbi biz, məhz biz alıcılar yaradırıq. Məsəl üçün, 2023-cü ilin dəbli rənglərini qələmə alanda, baxırıq ki, 2022-ci ilin sonlarına doğru bu rənglərə tələb artıb. Bu geyim kəsiminə tələb artıb. O zaman bu 2023-cü ilin... Bəli, 2022-nin sonlarına doğru bu rənglər dəhşətlərcə çox... Əslində, qəhvəyi rəng belə çox gizlənmişdir. Artıq o da önə çıxır. Onu nəzərə alın ki, daha çox gizlənən rənglər yenidən dəbə qayıdır. Qəhvəyi rəngi mən çox sevirəm. Qəhvəyidir, yaşıldır. Ümumiyyətlə, təbiətin bizə bəxş etdiyi rənglər hamısı gözəldir. Və göbələk rəngindən qaçmasın. Ümumiyyətlə, belə bir deyim var el arasında ki, qara hər şeylə uyğunlaşır. Tamamilə yanlışdır. Göbələk rəngi, boz hər şeylə uyğunlaşır. Əmin olun ki, siz, məsəl üçün, elə xanım var ki, çox alternativ ala bilmir, məsəl üçün, ayaqqabı, çanta və s. Göbələk rəngini seçin, boz rəngi seçin. Əmin olun ki, qaradan daha çox rənglə uyğunlaşdıracaqsınız. Şəbnəm xanım bugün bizə özəl sirlərini açıqladı. Düşünürəm ki, biz yeni mövsümdə yenə də sizlə görüşəcəyik. Ümid edirəm. Çünki faydalı məsləhətlərə hər birimizin hər zaman ehtiyacı var. Heç bir zaman nəyəsə öyrənmək gec deyil. Əsas odur ki, istək olsun. Və yanımızda peşəkarlar olsun. Mən çox sevindim və niyə görə çox da müdaxilə eləmədim, sual vermədim. Çünki Şəbnəm xanım öz istehsalı etdiyi bu kolleksiyanı çox da gözəl sözə çevirib başa sala bilirdi. Bu da bizi qanə edirdi. Çünki bəzən biz qonaqların yerinə danışmış oluruq. Amma hal-hazırda Şəbnəm xanım özü haqqında rahat bir şəkildə məlumat verməyi bacardı. Mən əlbəttə ki, bu geyimlərin hər birini çox bəyəndim, rəngləri çox bəyəndim və bizim milli geyimlərimizdə istifadə olunan rənglərdən də burada istifadə olunub. Mən indi inanıram ki, növbəti kolleksiyalarda yəqin ki, hər hansı bir elementlər əlavə olunsa, bu da bir yenilik ola bilər. Şəbnəm xanım, təşəkkürlər gəldiyiniz üçün. Mən təşəkkür edirəm dəvətiniz üçün, yenə toxundum. Amma növbəti dəfədə söz verirəm ki, mikrofona toxunmayacağım. Çox təşəkkür edirəm dəvətiniz üçün, bu qədər isti yanaşdığınız üçün və ekran arxasında da əməyi keçin hamıya çox təşəkkür edirəm. Çünki sizi görür hamı, amma onları görmürlər, amma mən təşəkkür eləmək istədim. Çünki onların da əziyyəti yəqin ki, əvəz olunmuş. Biz səs rejissorunu da unutmuruq, buradan Sadiqə də sağ olun. Bütün heyətimizə təşəkkürlər və qısa bir fasilə elan eləyək. Daha sonra dərhal qayıdacaq, növbəti qonaqlarımızı qarşılayacaq. Gözler, seni gözler.
bir gün arasan beni. Pervayızlar, uçan durnalarla, o garip sevgi gezer göyleri. Kükiler turnalar, göz yaşlı bulutlar. Seni sesler, seni sesler gel. Seni gözleyen, hey Allah gözleyen. Teşekkür ederim İlgar Xəyal, bizim sizin ailemizin dostu. Sizin gençliğinizin daha bir manası səslendir. Eynən, eynən, eyni duyguları yaşadıq, xəyallara daldıq. Ama mən başka bir fikir formalaşdı beynimdə. Sözün əsli mənasında, bax bu nəğmələri, sözün əsli mənasında, biz burada indi danışırıq, söhbətləyirik bu nəğmələrlə. Böyümüyəyimizə baxmayaraq, bu nəğmələr hər zaman dinləyirik, qulağımızdadır. Və radio dalğalarında eşitdiyimiz anda da böyük sevərəkdən dinləyirik. Çünki siz və sizin böyük bir komandanız var idi, Karvan qrupu. Var idi. O nəğmələr, əfsanəvi Karvan qrupu, o nəğmələr daim yaşayır və artıq özünün bir yeri var Azərbaycan mədəniyyətində, musiqi dünyasında. Buna görə sizə bir daha təşəkkür edirəm. Hətta bir etirafı söyləyəcəm, İlgar. O zamanlar sizi dinləyərkən arzu edirdim ki, günün bir günündə həmin o canlı konsertdə mən də olum. Amma kim bilir ki, sonradan mən artıq bu sahədə olacağım, sizlə dostluq münasibəti quracağım. Odur ki, yaxşı ki, varsınız. Maşallah. Nəhayət ki, arzunuza çatdınız. Allah hər kəsə arzularına çatdırsın. Və belə mahnılardan sonra psixoloji durumumuz biraz tələb edir ki, bəli, psixolog məsləhətinə qulaq asaq. Amma psixologunuzu mən təqdim edəcəm. Çünki tamaşaçılarımız artıq bilirlər ki, Gülər xan bizimlə bərabərdir, bizim dəyərli psixologumuzdur. Amma biz bir ailəyik və ailənin ən yaxşı günündə, ən çətin anında belə yanımızda olan dəyərli insanlardan biri və birincisi məhz bizim dəyərli Gülər xan. Ne yaxşı ki, varsınız siz, hoş olduk sizi görmək. Pozitiv insan, hər zaman öz dəyərli məsləhətlərini bizə əsirgəməyən. Çox sağ olun. Və çox sağ olun ki, bugün də bizimlə bərabərsiniz. Gülər xanım, çox ciddi və çox maraqlı mövzu ətrafında danışacaq. Vaxtı çox uzatmadan həmən keçəcəm mövzuya. Ərkən evliliklər və qohumu evlilikləri ilə bağlı. Bugün iki mövzunu birləşdirəcək, amma çox maraqlıdır ki, 21-ci əsrdə yaşasaq da bu mövzu hələ də aktuallığını itirmir. Çox təəssüf deyəcəyik buna. Hətta 20-ci əsrin əvvəllərindən başlayan, çağırış olunan bu proses hələ də davam etməkdədir. Amma bir məqamı da xüsusilə vurgulayacaq. Bu təkcə Azərbaycanda deyil. Bax, bunu biləsiniz. Bəli. Amma Azərbaycanda da var. Buyurun. Hər şeyə görə təşəkkür edirəm. Qeyd edeyim ki, erkən nikah valideynlərin diktəsi ilə həyata keçirilən bir prosesdir. Təbii ki, həddi buluğa çatmayan, yəni 18 yaşına çatmayan oğlan və qızların məcburi, deməyək, elə istək yolundan da olur ailə qurdurulmasıdır. Amma əslində qalsa şiddətlə, şiddətlə təziklə, də olur. Həm fiziki, həm psixoloji, hər şey var orada. Həm çox da psixoloji təziklərə məruz qalanlar. Bəli, ən əsas da bilirsiniz, o yaşa çatan uşaqlar bəzən elə olur ki, orta məktəbi hələ tam bitirməyən, yeniyetməliyin o simptomlarını hələ tam qavramayıb, hələ ilkin gənclik yaşına çatmayan uşaqların ailə qurdurulması həqiqətən də çox acizlik və acınacaqlıdır. Və bilirsiniz, ən acınacaqlı tərəf odur ki, bunu edən qohum bağlarıdır, yəni doğmadır. Doğma öz övladının gələcək aqibətini düşünmür. Niyə? Çünki o onu evləndirir, ailə qurdurur və onlar da böyüyürlər. Dünyaya gələn uşaqların da məhz bu silsilə xarakteri daşıyır da, onlar da erkən nikaha üst tuturlar öz övladlarını. Amma yaranmış olan psixoloji vəziyyət və gərginliyi var. Bəli. Yaranmış ən çətin vəziyyət bilirsiniz necədir? Uşaqlıq dövrünü tam tamamlamayan, hələ o yeniyetməli sindromunu tam böhran dönəmindən tam çıxmayan insan ailə qurursa, təzdən uşaq dünyaya gətirməli olur. O uşağı necə tərbiyə etməlidir? Ailə münasibətlərində böyüklərlə, qarşı tərəflə hansı hüsusiyyətdə olmalıdır? O cür durumlarda aciz qalır və konfliktli situasiyalar yaranır və insanın suicidə meyilliliyi formalaşır ki, ailə məni istəmədi, birbaşa məni evdən çıxarıb yad ailəyə verdilər, deməli, mən heç kimə gərək deyiləm. Və bəzən özlərini qurban olaraq çıxış yolu taparaq bu evliyə
icazə verirlər bəzən öz-özlərinə və bəzən düşünmürlər ki, erkən nikahlardan əgər danışırıqsa, bu əslində qalsa büyük bir cinayətdir mənə gəlir. Siz demək istədiniz ailədən canını qurtarmaq Əlbəttə. Üçün, konfliktli ailədən. Tamamilə doğrudur, əgər fikrimi yanlış razıyam. İzah etdiyimsə biraz... Tam razıyam, yox. Çünki bu insanlar mənə elə gəlir ki, öz övladlarının həyatlarını uğurluyurlar. Bilirsiniz nə üçün? Çünki bu gənclər onların xəyallarını uğurlamış olurlar, Bəli. Onların gələcəklərini uğurlamış olurlar. Düşünün, yeni yetmə çağına çatmayan bir gənc, bir xanım, o necə sabah ana ola biləcək? O axı özü hələ uşaqdır, hələ onun fikirləri tam formalaşmayıb, müstəqil həyata hələ hazır deyil və yaxud da dünyaya gətirdiyi, qohumluq evliyindən dünyaya gətirdiyi övladların aqibəti nə olacaq? Nə üçün günü-gündən bax, bu kimi xəstəliklər çoxalır, bir çox problemlər çoxalır? Biz axı əgər sağlam cəmiyyətdən danışırıqsa, biz sağlam düşünməliyik. Madam ki, mənə elə gəlir ki, əslində bir valideyn olaraq dünyaya bu övladı gətiririksə, biz onu sevərək gətirməliyik. Və sevərək canımızdan bir canı özümüzdən qopardaraq onu niyə bu kimi çətin bir həyata sürükləmiş. Həm də erkən nikaha məcburi verilən deyək də bunu. İnsanlar hətta cinayət məcəlləsi. Məncə də. Cinayət məsuliyyətinə cəlb olunurlar. Təəssüf olsun ki, Xadicə xanım, sizin dediyiniz o sevgi formatı özünü bu aspektdən görsədir. Mən qızımı sevirəm deyə, pis yola düşməsin deyə, erkən nikaha daxil olsun. Çünki onsuz da dərs oxumur, elmlə maraqlanmır. Bu, ailə qursun, ondansa ailə xanımı olsun. Amma bu özü ailənin əhatəsində yaşayır, ailənin sevgisinə ehtiyacı olduğu təqdirdə özü gedib ailə sahibi olur və uşaq sahibi olur. Hələ bilmir ki, bu funksiyalar necə icra olunur və təəssüf olsun ki, boşanmalara, xəstəliklərə, insanın özünün nevroloji pozuntulara səbəb olan bu kimi proses çox pis fəsadlarla nəticələnir və cinayət hadisələrinin çoxunda da məhz elə erkən nikaha daxil olan, hələ həyata tam dərk eləməyən və qeyri-adekvat hərəkət sərgiləyən insanlar səbəb yaradır. Xəcənin söylədiyi ikinci mövzunun üzərində artıq dayanmaq vaxtı gəlib çatdıq ki, qohumluq əlaqələri olan insanların qohumluq evlilikləri deyək. Bax, bu xəstəliklərin əsas bünövrəsini qoyan amillərdən biridir. Hələ də təəccüblənirəm ki, ümumiyyətlə, günümüzdə hələ də biz bu mövzu ətrafına danışırıqsa, yəni mütəmmadi olaraq, yeri gəlmişkən sosial şəbəkələri bu tərəfdən izlədiyim halda düşünürəm ki, onlar çox böyük bir iş görmüş olurlar. Nə üçün? Çünki bizim xəbərimiz olmur, elə deyil ki, tutaq ki, hansı əyalətdə, hansı kənddə, hansı şəhərdə erkən nikahlar baş tutur, qohumluq evlilikləri baş tutur. Kimsə nəyəsə çəkir, onu işıqlandırır, daha sonra biz xəbər tuturuq, elə deyil. Sırf evlilik, qohumluq evliliyindən danışırıqsa, mənə elə gəlir ki, bilavasitə olaraq valideynlər artıq onu yaxşı-yaxşı düşünməlidir. Çünki qohumluq nikahından ola bilsin ki, ilk övladı sağlam ola bilər. Amma sonraki belə deyək, nəsildən nəsilə ötürülən bax, bu uşaqlar qeyri-sağlam dünyaya doğula bilər. Tam doğrudur. Valideynlərin belə bir stigması var, belə bir proqramlaşdırılmış ifadəsi var ki, öz övladımı yada verməyim, yaddan övlad almayım, doğmamdır, bizim ailənin qaydalarını, qanunlarını bilir, psixologiyasını bilir, oğluma təmbələtdir və yaxud da qızıma təmbələtdir, xoşbəxt olacaq bizim övladlarımız. Və əksər hallarda da mən rastlaşdığım bəzi, yəni ki, bir şey bölüşmək istəyirəm. Ata, misal üçün, qızını mütləq mənada o qohumuna vermək istəyir ki, onun malı, dövləti və yaxud başqasına qismət olmasın. Yəni, mən belə halından da rastlaşmışam. Bəli, məyyən şərtlər əsasında. Amma biz daha çox gəlin bir məqamın üstündə dayanaq. Çünki qohumluq evliliyindən dünyaya gələn uşaqlarda son dövrlərdə ortaya çıxmış olan bir çox problemlər var. Mən artıq neçə illərdir ki, autizm sindromda olsun, xüsusi qayğıya ehtiyacı olan uşaqlar olsun, bu proseslərin içində oluram və həkimlərin ilk sözü verdiyi sual budur. Qohumluq əlaqələriniz var mı? Var. Məhz problemlərin də buradan qaynaqlandığını hər zaman sübut edirlər və artıq bir ömür də bax, bu cür davam etməyə başlayır. Ona görə də buradan da çağırışlar eləməkdə əsas məqsədimiz oldu ki, rahat bir şəkildə artıq bunu insanlar anlamalıdırlar. Yanur bəy, ən böyük problem bilirsiniz nədir? Ola bilsin ki, qohumluq evlilikdən yaranan hər hansı bir psixoloji və yaxud fiziyoloji fəsadlar birinci nəsildə özünü göstərməyə bilir. Amma ikinci nəsildə mütləq ki, özünü görürüzə verəcək. Ona görə hansısa bir nəsildə özünü göstərəcək. Məhz bu psixoloji fikirdən qurtulmalıyım. Əslində qalsa qohumsuz da qohumdur da. Yəni, nə lüzumu var ki, yenidən qohumla, bir də qohumluq münasibətləri qurmaq.
Əslində tam tərsinə, əgər hər hansı bir münasibət var idisə, bundan sonraki münasibətlər daha qəlizləşməyə başlayır. Çünki qarşı tərəfdən gözləntilər olur və o gözləntilər həyata keçmədiyi təqdirdə artıq arada anlaşılmazlıqlar baş verir. Dəyərli valideynlər, baxın, bu dünyada sizin üçün ən önəmli, dünyanın ən vacib olan hissəsi sizin övladlarınızdır, onlar sizin xəzinənizdir. Və övladınızın gələcəyini düşünürsünüzsə, bugündən artıq düşünmək lazımdır. Yəni, əslində qalsa, burada kiməsə həyat dərsi keçməyə niyyətimiz yoxdur. Sadəcə olaraq, bir daha düşünməyə ehtiyac var. Nə üçün? Çünki günü-gündən bu məsələlər çoxalır. Yəni, qız övladlarımızın təhsilinə diqqət yetirsək, onları öz ayaqları üzərində dayanmağı öyrətsək, hansısa sənəti öyrətsək, mənə nə gəlir ki, gələcəyini daha çox sığortalanmış oluruq. Nəinki erkən nigahları və yaxud da ki, qohumluq evlilikləri ilə sanki özünüzdən bilirsiniz necə, bəlli bir yaşa qədər böyüktüm, baxdım, hə, artıq estafeti ötürürəm növbəti ailəyə. Bu əslində çox yanlış bir fikirdir. Və ən əsası da qız övladlarını ünsiyyətdən məhdudləşdirmək çox səhv fikirdir. Yəni, cəmiyyətdə, insanlar arasında, oxuduğu məktəbdə, misal üçün, təhsil yerlərində, işlədiyi yerlərdə onunla danışma, bununla danışma. Yəni, əgər iki lift varsa, liftə tək qalq düşmək. Biz əslində danışırıq, heç çox da uzağa getməyəcək. Elə özümdən misal çəkəcəm. Mən orta məktəbdə oxuduğum halda, əgər səhv etmirəmsə, 9-cu sinifdə bizim bərabər, yəni, sinifdə oxuyan xanımlarımızın əksəriyyəti artıq nişanlıydı. Təsəvvür edin ki, məktəb bitəndən sonra artıq onlar bir çoxları ailə həyatı vurub. Və uzun illərdən sonra biz görüşdükdən sonra artıq bəzi mənim sinif yoldaşlarım bugün nənədilər. Təsəvvür edirsiniz bunu. Hə, ola bilsin ki, onlar bunu bir fəxr kimi söyləyirlər ki, mən cavan nənəyəm. Amma dəyərli valideynlər, əziz xanımlar, əziz analar, nənələr, bibilər, fərq etməz, xalalar bunu düşünməyə dəyər. Bunu indidən düşünməliyik ki, biz bu övladımızı vaxtından tez əgər ailə qurmağa məcbur ediriksə, sövq ediriksə, nə bilim, şiddətlə, təziqlə, onun həyatı daha sonra yaxşı olmayacaq, daha qəlizləşəcək və o travmatik bir abu havada dünyaya övlad gətirəcəksə, onun övladı ondan nəyə götürəcək, nəyə öyrənəcək? Gülər xanım, sizə şüdək. Yaxşı olardı ki, bax, siz çox gözəl bu fikirləri söylüyorsunuz. Bizi dinləyən izləyicilərimiz yəqin ki, başa düşür, fərqinə varır. Çox təəssüf ki, hər kəsə bu fikir yer etmək mümkün olmaz. Burada ənənələr var. Onlara elə gəlir ki, bu qohumluq ənənəsinə sadiq qalırlar. Bu qohumluq bağı varsa, təbii ki, mən razıyam. Qohumluq bağı varsa, ikinci dəfə o bağı möhkəmləndirməyə gərək yoxdur. Amma yad insanlarla qohum olmaq və dünyaya sağlam uşaq gətirmək daha vacib məsələdir. Erkən nikah gəldikdə isə yaxşı olardı ki, övladlarını marifləndirsinlər ki, mariflənmiş övlad, elm, bilik qazanan övlad sonra sağlam şəkildə ailə quranda onda özü də övladını marifləndirmək istəyir. Özü də uşağını bu dünyaya sağlam bir şəxsiyyət kimi yetişdirmək istəyir. Əksinə olduğu təqdirdə cəmiyyətə çox belə küt şəkildə psixikası, idrak prosesi sağlam inkişaf eləməyən övladlar yetişir. Bu da bizim bərbad gələcəyimizə dönüşə bilər. Ona görə bizi dinləyən valideynlər, lap olsun, ali savad olmasın. Bu aspektdə fikirləri kasada olsun, amma heç olmasa, belə deyək də, tədbirlər görsün ki, tələsməyim övladım ailə qurmağa. Bu tədbirləri biz görməliyik, Gülər xanım. Ətrafımız, qohumlar, qonşular, təbliğat, kim ki, belə bir hadisənin şahidi olursa, yəni gizliyi qorumaq şərti ilə hətta belə edin. Valla zamanı gələcək, bəlkə də həmin o insanlar sizə təşəkkür eləyəcək. Təbii ki. Eşidirik, mən Gülər xanı eşidmək istəyirəm, çünki bu mövzu ilə bağlı müraciət eləyən, bu problemlə yüzləşən bir çox insanlar var. Çünki irəlilədiyicə psixoloji problemlərin baş verdiyi məqama gəlib çatırıq və həmin o psixoloji məqamlar özünü ailə içində göstərir. Əgər həyat yoldaşı ilə hər hansı bir uyğunluq olmursa, ona görə də bu problemlər aradan qalxmalıdır, Gülər xanım. Yəni, çox maraqlı bir mövzuya toxundunuz, dediniz ki, bu problemlə üzləşən insanlar, erkən nigaha daxil olan gənclər gəlmir ki, mənim yanıma, yeniyetmələr gəlmir ki, artıq bu problemlə üzləşib yaşlaşan xanım və bəylər gəlir ki, çox mən öz gəncliyimi yaşamadım. Tamamilə, uşaqlığımı, yeniyetməliyimi belə yaşamadım. Mənim taytuşlarım hər hansı bir tədbirlərə qatıldığı halda mən uşaq saxlayırdım və uşağı necə saxlamaq olduğunu belə bilmirdim. Ailədə də mütəmadi ya şiddətə məruz qalırdım. Öz hüquqlarımı da bilmədiyimdən özümü də, necə deyərlər, müdafiə eləyə bilmirdim. Bəs tamaşaçılarımız bugün də çox maraqlı bir mövzu ətrafında söhbət etdi. Yenidən psixoloqumuz Gülər xanım Məmmədova ilə bərabər. Bu mövzuya görə də təşəkkür bildirirəm.
elə gəlir ki, lazım olan mesajlar ötürüldü. Çünki sevgisiz ailədə dünyaya gələn övladlar elə sevgisiz böyüyəcəklər. Sonra biz onlardan sevgi tələb eləmiş oluruq cəmiyyət olaraq. Onlar da o sevgini verə bilmirlər, çünki görməyiblər. Bax beləcə, əziz tamaşaçılarımız, elə müzakirəmiz də elə bu daxili səsimizi dinləyərkən də davam edirdi burada. Amma biz artıq mövzuları yekunlaşdırırıq. Xatırladıram ki, Azərbaycan televiziyasını izləyirsiniz və gün başladı, bitər, bitməz. Saat 12-də xəbərlərin yeni buraxılışı sizə təqdim olunacaq və 24 saat ərzində Azərbaycan televiziyasını mütləq bir ki, izləyin. Tamamilə doğrudur. O qədər maraqlı bir mövzudur ki, mən hətta hələ də həmin o fikirlər haqqında düşünürəm. Düşünürəm ki, əziz valideynlər, biz dünyaya övladları gətiririksə, onlardan icazə almadan gətiririk də və onlara həyatda da müdaxilə etməməliyik. Onların sağlam, gözəl, xoşbəxt olması üçün onlara kömək etməliyik, yanlarında olmalıyıq, əsla onların xəyallarını, onların arzularını, istəklərini uğurlamamalıyıq. Arzulardan, istəklərdən danışdıqsa, Xədicə xanımın bugün ən böyük uşaqlıq arzusu həyata keçdi ki, İlqar xəyalla görüşdü və o eşitdiyi nəğmələri bugün real olaraq eşidir. İlqar xəyala da təşəkkür edir. Həqiqətən, mən də onu demək istəyirdim sonda ki, Xədicə xanım bayaq elədi ki, onun sinif yoldaşları artıq indi bu günlərin nənədilər və yaxşı ki, o uşaqlıqda mənim konsertlərimə gəlib. Yəni, bir tövsiyəm var ki, insanlara, yəni gənc nənə olunmaq üçün, yəni göz həyatında gəncliyini yaşamaq üçün Xədicə xanım kimi, sırf onun kimi konsertlərə getmək lazımdır, teatrlara getmək musiqi lazımdır, ictimai yerlərdə olmaq lazımdır. Qəlbinizdən o qədər istəməlisiniz ki, o konsertlərə yəni, getməsəz bilə burada onu canlı deyə bilirsiniz. Ünsiyyət, yəni ictimaiyyətdə, yəni ki, cəmiyyət arasında bir-birindən ünsiyyətin çox vacib olan bir şeydir. Yəni ki, mütləq mənada, yəni bu ünsiyyətdən insanları mənə elə gəlir ki, məhdudlaşdırmağa ehtiyacı yoxdur, lazım deyil. Və sonda da gözəl bir nəğmə gəlməli. Yaxşı ki, varsınız. Hər kəsə can sağlığı diləyirik. Hər şey yaxşıdır, hər şey gözəldir. Bundan sonra da gözəl olacaq. Sadəcə olaraq yaxşı-yaxşı düşünmək lazımdır. Hər hansısa bir addımı atmadan əvvəl. Gənc nənə və babaların şərəfinə. Buyurun, sonda isə yenidən uşaqlıq illərindən sevdiyimiz nəğmə ilə sizi baş-başa buraxırıq.